Çindən Xəzər dənizi və Azərbaycan üzərindən keçməklə Avropaya yeni dəmir yolu ilə yük daşıma xidmətinə başlanılıb. Çinin Şansi vilayətinin Siyan şəhərindən başlayan marşrut dəmir yolu və bərələr vasitəsilə Qazaxıstan, Xəzər dənizi, Azərbaycan, Gürcüstan və Qaradənizdən keçməklə Rumıniyanın Konstansa limanına, oradan isə Macaristan, Slovakiya, Çexiyadan keçməklə Almanyanın nəqliyyat qovşağı olan Mannheim şəhərinə də uzanır. Təxminən 11.300 km uzunluğu olan bu marşrut üzrə idman qurğuları və tekstil məhsulları yüklənmiş 42 konteynerdən ibarət ilk qatar aprelin 13-də Siyandakı beynəlxalq yük limanından yola çıxıb. Bu, Çin ilə Avropa arasında yüklərin daşınması üçün 2020-ci ilin dekabrında Bakı-Tiflis qaz xətti vasitəsilə istifadəyə verilmiş Türkiyə-Çin dəmir yolu əlaqəsinin ardından bir neçə beynəlxalq logistika şirkəti ilə birgə yaradılan növbəti Çin-Avropa marşrutudur. Yeni dəmir yolu marşrutunun açılması daşımaların səmərəliyini artırır və müəssisələrin nəqliyyat xərclərini azaldır. Hazırki vəziyyətdə logistika şirkətlərinə ixracı sabitləşdirmək üçün daha bir alternativ yaradır. 'Şimal xəttinə əlavə olaraq açılan bu marşrut yerli və xarici ticarət və logistika şirkətləri üçün yeni imkanlar açacaq. Bu marşrutun üzərindəki ölkələrdən və bölgələrdən əvvəllər Çin Avropa yük qatarlarının nadir hallarda keçdiyini nəzərə alaraq deyə bilərik ki, təzə xətt yerli və xarici müəssisələri yeni beynəlxalq bazarlara çıxaracaq. Qeyd edək ki, Avropada hazırki münaqişələri fonunda yeni açılan marşrut Çinli Avropa, xüsusilə Mərkəzi və Şərqi Avropa ölkələri arasında yeni ticarət kanalına çevriləcək. Beynəlxalq logistika tədarükü zəncirlərinin sabitləşməsində Çin Avropa yük qatarlarının rolunu daha da gücləndirəcək. Sevindirici haldır ki, Çinli Avropa arasında yüklərin daşınmasında Azərbaycanın nəqliyyat logistika imkanlarından istifadə gündən günə artır. Prezident İlham Əliyevin Azərbaycanın yerləşdiyi coğrafi mövqeyindən və iqtisadi imkanlarından səmərəli istifadə olunmaqla beynəlxalq nəqliyyat logistika dəhlizlərinin yaradılması istiqamətində atdığı uzaqgörən addımların bəhrəsi getdikcə daha çox müşahidə olunur.